Füzulümün böyük Bəhmənli kəndi. Oğullar yetirir bugün de yenə. Onlardan biri de Tural Qubadov. Canın qurban verdi ana vətənə. O müddətdən artıq hərbi hissədə qalmışdı vətəni qorumaq üçün. Mənfur düşmən hücum edəndə bizə, Tural da səngərə atıldı o gün. Sonra məktub yazdı ailəsinə, darıxma ay anam, yaxşıdır hər şey. Sən məndən heç zaman narahat olma, bir gün qayıdacam, olmasa bir şey. İnşallah zəfərlə başa vurarıq, qalib əskər kimi dönərik geri, düşməni it kimi qovuruq hər gün, bizim gücümüzü görür hər biri. Biz hamımız durub çiyin-çiyinə, vətəndən qovuruq azğın düşməni, çox qanlı döyüşlər gedir cəbhədə, döyüşdə diz çökür mənfur erməni. Belə döyüşlərin birində o vaxt, düşmən gülləsinə tuş gəldi Tural, şəhadət şərbətin içib əli ilə, ən uca zirvəyə yüksəldi Tural. Gözlərin yumanda demişdi kaş ki, qələbə sevincin görəydim Allah, biz zəfər çalarıq o gündən sonra, sevinclə açılar hər gələn sabah, sevinclə açılar hər gələn sabah.